qarşıdan gələn münasibətdir və dünya Azərbaycan xəmələri münasibətdir. Azərbaycan xalqını təbrik edirəm. Xalqımıza uğurlar, can sağlığı və arzu edirəm ki, gələn bu vaxtı biz bayramı Qarabağda qeyd edirik və demək istəyirəm ki, Azərbaycan xalqı rahat olsun ki, biz burada əskərlər onlar sərhədlərimizi və Azərbaycan Respublikası suverenliyini daima qoruyur və qorumağa hazırdır.